9-cu sinif buraxılış imtahanı üçün ümumi sınaq 6-ya baxacağıq. Başlayaq birinci sualdan. Deyir, aşağıda verilmiş üçbucaq növlərinin hansında hündürlüklər və üçbucağın təpə nöqtələri birində kəsişir? Deməli, bu hansı üçbucaqdır? Təbii ki də düzbucaqlı üçbucaqdır. Fikir verin uşaqlar, düzbucaqlı üçbucaqda bir dənə də buradan belə bir hündürlük çəksək, ipetonuza. Yəni, burada nə baş verir? Bunu tərəf kimi götürsək bu kateti, bu tərəfdən çəkilən hündürlük kimi olacaq. Bu səfər biz aşağıdakı kateti tərəf kimi götürsək, yuxarıdan çəkilən bu tərəfə hündürlük kimi olacaq. Yəni, perpendikulyar olur. O zaman perpendikulyar da olarsa, deməli hündürlükdür. Eyni zamanda bu təpədən ipetonuza çəkilmiş hündürlük də gəlir harada kəsişir hər üçü? Baxın, bu təpə nöqtədə, düz bucaq təpə nöqtəsində kəsişirlər. Deməli, bir də oldu. Doğru cavab B variantı. Keçək ikinci suala. Deyir, sahibkarın ambarında kilogram 1 manat olan 6 ton alması var. Ambardakı almaların 40% yararsız halda olarsa, sahibkar qalan almanı neçə faiz gəlirlə satmalıdır ki, zərərsiz satış etsin? Deməli, uşaqlar, 6 ton alması varsa, 6 ton alma, bunu çevirək kilograma, 1 ton 1000 kilogramda, 6'nı vuracaq 1000'ə, olacaq neçə? 6000 kilogram. Deməli, 6000 kilogram nə var? Alma var. 1 kilogram 1 manatsa, 6000 kilogramda olacaq nə? 6000 manat. Deməli, buradan yazıram 6000 manat. Deməli, bu nə qədər pul əldə eləməlidir? Satışdan 6000 manat. Düzdür? İndi bunun 40% zərərsizdirsə 6000'in 40% zərərsizdirsə, onda 60%'in birbaşa tapımda, 40% zərərsizdirsə 60%'i yararlıdır. Deməli, buradan 0'ın 1'ini ixtisar eləyək. Lap buradan 2'sini silək. 60-60'a vuranda nə olacaq? 3600. Deməli, bizim nə qədər yararlı almamız var? 3600. Deməli, mən bunları satsam 3600 manat əldə eləyə bilərəm. Düzdürmü? 3600 manat. Amma mən nə qədər əldə eləməliyim? 6000 manat. Onda belə eləyək. Buranı silirəm. 3600 manat bizə lazım deyil. Bizə lazımdır 6000 manat. Əlimdə 3600 kilogram alma var. Onda 6000 manat yekunda gəlir əldə eləmək üçün mən 6000 manatı bölməliyəm nəyə? Bölməliyəm 3600'ə. 3600 kilograma. Niyə? Çünki mənim əlimdə 3600 kilogram alma var. Onda 6000 manatı, yəni mən nə qədər gəlir əldə eləmək istəyirəm? 6000 manatı bölərəm 3600'ə. Görün 1 kilogramı mən neçə manatdan satım ki, 3600 kilogram almanı yekunda satıb bitirəndə 6000 manatım olsun. Onda mən 6000'i bölürəm 3600'ə. Görün 1 kilogram almanı mən neçəyə satmalıyam? Buradan da sıfırların ikisi ixtisar gedər. 6'ya da bölünər. Qalar burada 10. Burada qalar 6. Bunu da ixtisar edirsək, nə qalır? 2 ixtisar edirsək 3'də 5. Bu da edir nə qədər? 1 tam 3'də 2 eləyir də, bəli. 1 tam 3'də 2 manat. İndi əvvəlcə 1 kilogramı neçə manat idi? 1 manat idi da, düzdür. İndi neçə manat oldu? Manat. 1 tam 3'də 2. Nə qədər artıq oldu? 3'də 2 manat. Bunu da çevirməliyəm nə qədərə? Faizə. Deməli, yenə deyirəm, əvvəlcə 1 manat idi 1 kilogramı, 1 kilogram. İndi məndə 3600 kilogram alma oldu. 6000 manatı 3600 kilograma böldüm, görməli 1 almanı mən neçə manatdan satmalıyam? Düşdü nə qədər 1 kilogramı? 1 manat, 1 tam 3'də 2 manat da, belə deyək. Əvvəlcə 1 manat idi, indi oldu 1 tam 3'də 2 manat. Nə qədər artıq oldu? 3'də 2 manat. İndi həmin o 3'də 2'ni də çevirməliyəm faizə. 100'ün də 3'də 2'si eləyəcək neçə? 100'ü 3'ə böləndə 33 tam 3'də 1 idi. Onu da 2'yə vuranda olacaq 66 tam 3'də 2 və yaxud da 200'ü bölərik 3'ə 66 tam 3'də 2 faiz eləyir. 100'ü 3'ə tam bölünmürək. Yəni C variantı olacaq. Üçüncü sual. Deyir, diaqonala 12 cm olan kvadratın xaricini çevirən radiusunu tapın. Deməli, biz bir dənə çevrə çəkək. Bunda daxilində kvadrat çəkə biləcəyimi? Olsun bir dənə kvadrat. İndi bizdən kvadratın deyir, diaqonalı 12'dir. Diaqonal çəkək. Mərkəzdən keçir bu arada. Bu 12'dirsə onda radius 6 olacaq. Bizdən də deyir, çevirən nəyini soruşur? Radiusunu soruşur. Oldu 3 dənə D variantı. Keçək 4-cü suala. 64 üstündə 2'də 1. Bu kök altda 64 deməkdir. Üstə gəlsin, burada olacaq 3-cü dərəcədə mənfi 3'ün kubu şəklində yaza bilərik. Üstə gəlsin. Burada bir-birinə vurulanda olacaq 6-cı dərəcədən 64. 64'də belə yazıram. 2 üstü 6 kimi çıxılsın. Kök altında 4 kimi yazıram. Bu da bərabər 64'dən
8 çıxacaq. Üstə gəlsin kublar gedir, qalır -3. Üstə gəlsin 6-lar ixtisar gedir, çıxacaq 2. Çıxılsın 4-dən də 2 çıxır, bərabərdir. 2-lər getdi, 0 qaldı. 8-dən də -3 toplayanda eləcək -5, yəni doğru cavab olacaq C variantı. Keçək 5-ci suala. Deyir, düzbucaqlı üçbucaqda hipotenuz 12, hipotenuza çəkilmiş hündürlük 8 olarsa, bu nə idi? Deməli, hipotenuzumuz 12. Buna çəkilən hündürlük də 8-dir. Aha, bizdən nəyi soruşur? Üçbucağın sayısı. Biz bilirik ki, nədir sahə? 2-də 1, A, H-da düzdür. Bu da bərabər olacaq. 2-də 1 vurulsun 8, vurulsun 12. Bu da eləyəcək 48. Doğru cavab olacaq 5-də D variantı. 6-cı sual deyir, bərabərsizliyi həll eləyin. Bunu həll eləməyə heç ehtiyac yoxdur. Çünki modulda ifadə hər zaman müsbətdir. Mənfidən kiçik ola bilməz. Yəni doğru cavab olacaq B variantı. Həlli yoxdur təbii ki. 7-ci sual. Deyir, ədədin qiymətli hissəsini tapın. Ümumiyyətlə biz bilirik ki, A bərabərdir nədir? Daha doğrusu R bərabərdir. A vurulsun 10 üstündə N-dir. Burada A qiymətli hissədir. Qiymətli hissə. N də nədir? Tərtib. Deməli, qiymətli hissə də A-mız ondan kiçik olmalıdır. Birdən də böyük bərabər olmalıdır. Onda biz 7-ni vergülü 3 vahid çəkməliyik sağa. Olacaq 7 vurulsun 10 üstündə -3. Bir də vurulsun 10 üstündə 13. Bunları da bir-birinə vuranda olacaq 7 üstündə. Yəni soldan sağa gələndə üstü mənfi olur da, kiçilməlidir. Olacaq vurulsun 7 üstündə 10 üstü toplayanda -3 ilə 13 toplayanda 12. İndi bizdən nəyi soruşur? Qiymətli hissə ilə tərtibin cəmi. 7 ilə 10 da cəmi 17. Yəni B variantı 7-ci sualda. Keçək 8-ci suala. Deyir, B-də A kəsirin məxrəcini 10 dəfə artırıb sürətini 4 dəfə azalsa kəsirin ilkin qiyməti. Deməli, ümumiyyətlə uşaqlar bir dənə fikir verin burada tez. 20-də 10 yazıram buradan. Lap biraz böyük ədəd yazaq. 20-də 100 yazaq. Bunun qiyməti nəyə bərabər? 5-ə. İndi mən 100-ü məsəl üçün azaldıram. Tutaq ki, 100-ü azaldıram neçə dəfə? 5 dəfə. Olur neçə? 20. 20 bölünsün 20 nə olacaq? Qalacaq artıq 1. Deməli, mən sürəti azaltdım. Kəsirin qiymətdə nə oldu? Görürsünüz, 5 dəfə azaltdım deyə kəsirin qiymətdə nə oldu? 5 dəfə azaldı. Deməli, sürətlə mənim kəsirimin qiyməti nədir? Düz mütənasib asılıdır. Amma məxrəclə tərsdir. Məsələn, məxrəci 4 dəfə azaltsam, olacaq nə? 5. 100 böl 5. 100-ü 5-ə bölündə 20. Görürsünüz, kəsirin qiyməti 4 dəfə artdı. Məxrəclə tərs mütənasibdir, sürətlə düz mütənasib. İndi deyir, məxrəci 10 dəfə artırsam, A bölünsün B. Məxrəci 10 dəfə artırsam, olacaq A bölünsün. Sürətlə 4 dəfə azaldırıq. A bölü 4 burada qalır. 10 vurulsun B də burada qalır. Bu da bərabər olacaq nəyə? A bölünsün B. Bir də 4 də aşağı yenir, olur 40. Deməli, məxrəc 40 dəfə artırsa, B-ni 40-a vururam da elə. Sürətdən, kəsin qiymətdən nə olacaq? 40 dəfə azalacaq. Tam əksi olur. 9-da deyir, şəkildə verilənlər əsasən x-i tapın. Ümumiyyətlə, bu neçə bucaqlıdır? 6 bucaqlıdır da, düzdür. 6 bucaqlının daxili bucaqların cəmi 720-dir və yaxud da 180 vurulsun n-2 ilə tapa bilərsiniz. Yəni, daxili bucaqların cəmi. İndi burada da 6 bucaqlı olduğu üçün 6 yazanda 180 vur 4 olur, 720 olur. Yəni, daxili bucaqların cəmi 720 olmalıdır. 720. Deməli, onda olacaq 130, üstə gəlsin 150, üstə gəlsin. Bura 80 isə onda daxili bucaq 100-dür. Yazıram bura 100. Və burada yazaq 100. Bura 70 isə burada olacaq 110. Buradan da hər birini yazıram 110 dərəcə. Üstə gəlsin 90 dərəcə. Üstə gəlsin x dərəcə bərabər 720-yə. Yaxşı yazaq 720. Buradan da x bərabər 720-dən bunların cəmini çıxmalıyıq. 130, 150. Eləyəcək 280. 100 də bu 380. 100 də bu 480, 10, 490, 90 da bu 580. Deməli, 720-dən çıxmalıyam 580-ni. Buradan da x bərabər olacaq neçə qalar? 140 dərəcə. 9-da olacaq nə? C variantı. Keçək 10-cu suala. Nə istəyir bizdən? Deyir, çox əlçəsinin sərbəst həddini tam. Sərbəst hədd deyirsə, ancaq sərbəst həddə baxacaq. Sərbəst hədd 2-nin kubu nə eləyir? Birincidə 8 vurulsun, ortada vurma var. İkincidə sərbəst hədd 7-dir, kvadratını eləyəcək 49. Bunları da bir-birinə vuraq. 8-i 50-yə vuranda eləyir neçə? 400. Ondan da bir vahid kiçik, yəni 8 çıxacaq, qalacaq 392. Rəqəmləri biraz qəribə yazıram, sonra fikir verməyin. Onda oldu A variantı. 11-ci sual.
Deyir tənlər sisteminin həlli x, y cüt olursa x-in aldığı qiymətlərin cəmini tapın. Aha. Deməli əvəz eləyək də burada. Onda gəlin uşaqlar aşağıdakı tənlikdən y-i tapaq. Olacaq 1 minus x. Yuxarıda aparıb yerinə yazsa y-in olacaq 2x kvadratı bərabərdir. 3 vurulsun 1 minus x. Yəni y-in yerinə əvəzlədim, nə yazdım? 1 minus x. Buradan da olacaq 2x kvadratı bərabərdir 3 minus 3x. Hər birini sol tərəfə keçirsək, olacaq bu şəkildə 2x kvadratı plus 3x minus 3 bərabər 0. Bunu da həll eləyək. Deyir x-in aldığı qiymətlərin cəmini tapın. Bizim x-in aldığı qiymətlərin cəmi deyirsə, onda burada köklər cəmi olacaq. Onda viet ilə gedək. Vietə gəlmək üçün çevriliş kvadrat tənliyə gətirməliyik. Yəni hər birini x kvadratın əmsalına bölməliyik 2-yə. Hər tərəfi 2-yə bölsək olacaq x kvadratı. 3-ü 2-yə böləndə 1,5x çıxılsın 1,5 bərabər 0. Ta burada köklər tapmağa ehtiyac qalmır. Onda x1 üstəgələ x2 köklər cəmi əks işarə nəyə bərabərdir? X-in əmsalını, yəni mənfi 1,5. Doğru cavab olacaq Y variantı. Deməli 12-ci sual. Deyir ABC üst buzağında A təpə nöqtəsindən BC tərəfinə paralel olmayan düz xətti çəkilmiş şəkildə verilənlərə görə ABC ilə ACB-ni tapın. Ümumiyyətlə burada üç bucaq alınır. Biraz sürətini oxudum, uşaqlar elə biləcək 2x-a qoyublar. Bura onda olacaq açıq bucaqda, düzdür. 50, 30 cəmi eləyəcək 80 dərəcə. 180-ə 80 çıxanda qalır bura 100 dərəcə. Düzdürmü? Bura 100 dərəcəsə bu eyni zamanda üç bucaqdır. Onda daxili bucaqların cəmi nədir? 180 dərəcə olmalıdır. Onda 100 çıxanda 180-ə təpə bucağın qalır nə qədər? 80 dərəcə. Deməli bu ikisinin cəmi bizdə nə verəcək? Ümumi 80 dərəcə. Elə bizdən də ABC ilə ACB bucaqlarını cəmini soruşur. Doğru cavab olacaq C variantı. Deməli digər tərəfdən əslində belə də tapmaq olar. Yəni necə? Məsəl üçün bura 30 dərəcədirsə, burada 30 dərəcə olacaq. Bir dəqiqə. Burada 30 olacaq. Niyə? Çünki burada Z yaranır da, daxili çarpaz bucaqlar olur. Və yaxud da bura 50-dirsə, burada 50 olacaq. Elə də tapıb hesablaya bilərsiniz. 13-cü sual. Deyir vektorun komponentləri ilə yazın. Deməli asandır, elə çətin bir şey deyil. 2 vurulsun A vektoru. A vektorun komponentləri 3, 1-dir. Üstə gəlsin, bir də 4 vurulsun B vektoru. Mənfi 2, 3. Bu da bərabərdir. 2-ni 3-ə vuranda olacaq 6, 2. Üstə gəlinsin. 4-ə vuranda mənfi 8, 12. Bunlar da toplayanda uyğun komponentləri. 6 ilə mənfi 8 toplayanda mənfi 2. 12 ilə də 2-ni toplayanda eləyəcək 14. Doğru cavab olacaq A variantı. 14-cü sual. Deyir BC çevrəni toplandır. Aşağıdakı nisbələrdən hansı doğrudur? Deməli uşaqlar burada nə almalıyıq? Oxşar üçbucaqlar almalıyıq. Deməli bizdə burada oxşar üçbucaqlar. Deməli fikir versəz burada bu bucaq B-də qövsünə söykənir. Eyni zamanda buradakı B bucağı da eyni qövsünə söykənir. Yəni bu bucaqlar nə olacaq? Bir-birinə bərabər olacaq. Düzdür? Bunu belə eləyək. Daha yaxşı görsənsin. Deməli burada bir-birinə bərabər olacaq. Yəni eyni qövsə söykəndikləri üçün. Bir də kəsənin qaydası var uşaqlar. Bunu mütləq yadda saxlayın. Bunu da başqa rənglə rəngləyək. Deməli mavi olsun. Deməli bu bucaqla da belə xətt çəkib bu bucaq bir-birinə bərabər olacaq kəsənin qaydasına görə. İndi biz burada uyğun hansı nisbətləri götürə bilərik 14-də? Bunun qarşısındakı tərəf BD-nin burada üçüncü bucaq da bir-birinə bərabər olacaq. Sarı ilə eləyək. Eyni rənglər elə bir-birinə bərabərdir. İndi baxaq görək. Ümid edirəm haradasa səhvlik eləmədik. Burada nisbətlər götürək. Bu sarının qarşısındakı tərəf AB-nin. Buradakı sarının qarşısındakı tərəf BC-yə nisbəti bərabərdir. Sonra variantlarda ən çox hansı istifadə olunub? Deməli AB-ni biz böldük nəyə? BC-yə. Sonra bunun qarşısındakı DB tərəfində və yaxud BD tərəfində bölək. Bunun qarşısındakı tərəf CD-yə. Belə bir nisbət aldıq. Burada yerləri dəyişmiş də ola bilər.
Bu da biraz qarışıq sualdır, etiraf edək. Sadəcə nisbətləri doğru götürmək lazım. AB-nin BC-yə yoxdur, AB-nin BD-yə var. Bunu belə də yaza bilərik də. BD ilə BC-nin yerini dəyişsək, AB bölünsün BD bərabər BC, BC bölünsün CD. Bu da var C-də. Bəli, C variantı. Bu qədər təbii ki, qarışıq sual düşməz sizə. 15-ci sual nə deyir? Deyir ki, MN 15 kəsişməlidir. Onda ən yaxşısı ədəd oxunda bunu çəkməkdir. Deməli, kəsişsin. M hardır? Hansıdır? -3-dən 4-ə qədər. -3-dən burada olsun 4 və heç bir də daxil deyil. Bu olacaq M çoxluğu. N çoxluğu -1-dən -1 olsun. Tamam, bunu biraz bu tərəfdən götüreyim. -1 bura olsun, 2 də bura olsun. -1-dən 2-yə qədər. Bunu da işarə eləyirəm mavi ilə. Bu da oldu N. Bu M idi. İndi bunların kəsişməsi. Bunların kəsişməsi ilə N'in özü olacaqdır. Çünki nədir? N elə M-in içindədir də elə. Bunların kəsişməsi onda M kəsişir N. Elə olacaq nə bizdə? -1, 2. Bunda biz K-da olmayanlar 0-dan 6-ya qədər. Deməli, yuxarını onu da silirəm. Artıq M bizə lazım deyil. Buranı 0 götürürəm. Buranı da 6 götürürəm. Buranı da silək. İndi mən -1 ilə 2 ilə 0-dan 6-nı kəsişdirməliyəm. 0-dan 6-nı da işarə eləyək burada. Bu arada 0-ın özü daxil olacaq. Bunu diqqətdə saxlayaq. Burada da 1 ilə 2 daxil idi. Bunları da işarə eləyək. Bu da daxil deyil. Aha. İndi baxaq görək. Burada MN-in K-da olmayanları. Deməli, -1-dən 2-yə qədər 0-dan 6-ya qədər də olmayanları hansı hissə olacaq? Bax, bura. Yəni, kəsişməyən hissə. Buralar kəsişir də. Kəsişməyən hissə. Yəni, -1-dən 0-a qədər. Yəni, təbii ki, 0-ın da özü daxil deyil. Olacaq doğru cavab 15-də B variantı. Bu tipli suallarda ən yaxşısı uşaqlar. Ədəd oxunda çəkmək. Yoxsa belə başınız qarışar. Əslində, ədədlər də yazıb eləmək olar. Yəni, ədədləri düzüb də eləmək olar. Məsələn, -4-dən 3-ə qədər ədədləri düzərsiz. Sonra -2-dən -1-dən 2-yə qədər ədədləri də düzüb yazmaq olar. Ədəd oxunda da belə işarə edib tapmaq olar. Fərqi yox. 16 deyir, 23 saylı ədədlər sırası maksimum neçə modalı ola bilər? 23 saydısa, tutaq ki 1, 1, sonra 2, 2, 2, sonra 3, 3, 3 və s. gedər belə neçəyə kimi, maksimum gedə bilər neçəyə kimi? 11, 11-ə qədər da. 11 dənə cüt eləyəcək 22, bir dənə də götürərəm nə? 12. Yəni, burada artıq tək olduğu üçün 23, maksimum nə götürə bilərəm? 11 dənə götürə bilərəm. 11 dənə ədədim 2, 2 iştirak eləsə 23 dənə olur. Bir dənə də 12-yi yazıram. Olur 23 dənə ədəd. Yəni, burada maksimum neçə dənə təkrarlanan ola bilər? Ən az 2 dənə təkrarlama olmalıdır ki, mod olsun da, əmələ gətirsin. 11 dənə olacaq. Deməli, burada cavabımız olacaq 11. Sonra 17-ci sual. Burada yəni ki, cavabımız 1 olacaq. Niyə? Çünki kosinus 17. Kosinus 28-i, kosinus 28 çevirmə düsturuna yaza bilərəm ki, kosinus 90 çıx 62 kimi. Kosinus 90-da ad dəyişəcək olacaq sinus 62 dərəcə. Deməli, kosinus 28 nəyə bərabərdir? Sinus 62-yə. Sinus 62. Yerini əvəzlədim, yazdım. Elə məxrəcdə də sinus 62 var. Bir-birinə böləndə eynədədir. Olacaq 1. Yəni, zaten çünki sən burada nə kosinus 28, nə də sinus 62-nin konkret cavabı var. Yəni, hər hansısa bir ədədə bərabər deyil. 30, 60, 45 bunlar da var, amma 62 və yaxud 28-də yox. Kalkulyatordan hesablamaq lazım. O da biraz imtihanda elə şey olmaz. Dur, kalkulyatordan bucaq hesablayasın. Yəni, sadə bir versiyası düşür zaten. Natural ədədi 47-yə bölükdə alınan qalıqların cəmini tapın. Alınan qalıqların cəmini. Yəni, 47-yə bölürəmsə, 47-dən kiçik ədədlər olacaq da. 46, 45, 1-ə qədər. 1, 2, 3, gedəcək neçə kimi? 46-ya qədər. İlk 46 ədədin cəmi, ilk n həddin cəmi n vurulsun n plus 1 bölü 2 düsturu ilə hesablanır. Olacaq, burada da 46-ya kimi yazıramsa, olacaq 46 vurulsun 46 plus 1, 47 bölünsün 2-yə. Bu da olacaq nə? 20 vur 47, bu da eləyir 1081.
1081. İlk n həddin cəmi. Məsələn, 1-dən 50-yə qədər ədədlərin cəmini tapmaq üçün n-in yerinə 50 yazırsan, hesablayırsan. Cəm çıxır. Və yaxud da 1-dən 30-a qədər tapmaq istəyirsənsə cəmi, burada n-in yerinə 30 yazırsan, cavab çıxır. Yəni o düsturu qeyd eləyin lazım olar. 19. Deməli bizə deyir ki, mərkəzi bucaq neçə dərəcədir? 150. Bura 150-dirsə, onda bu göstər 150-dir. Onda 360-dan 150 çıxanda qalacaq nə? 210 dərəcə. Deməli bu göz nə oldu? 210 dərəcə. Bu da daxili bucaqdır. Sökəndi göğsün yarısı da olacaq nə? 105 dərəcə. 20-ci sual. Deyir, müəllimin sözündəki hərflərin yeni dəyişmək üçün neçə oxunuşu müxtəlif olan söz düzəltmək olar? Neçə hərflidir? 1, 2, 3, 4, 5 hərfli. Olacaq nə? 5 faktorial. 5 faktorialda neçə eləyəcək? Mərmi. Amma burada diqqət etməli məqam 5 faktorial 120-dir. Amma diqqət etməli məqam nədir? Burada təkrarlanan hərf var. Yəni 2 dənə hərf var. Biz burada m ilə m-in yerini dəyişəndə yenə bir fərq yaranmır da. Ona görə bizdən də müxtəlif soruşuraq. Ona görə yekunda biz, gəlin belə yazaq birbaşa. 5 faktorialı bölməliyik 2 faktorialı. Təkrarlanan hərflərin sayını. Bu da olacaq 120 bölünsün 2 faktorialda 2 eləyir. Düşəcək nə? 60. Həmişə yadınızda saxlayın. Təkrarlanan neçə hərf varsa, həmin saya bölürük faktorial olaraq təbii ki. Elçin deyir, qardaşınız etmək istəyən nömrənin yığarışının son 4 rəqəmi onudur. Son 4 rəqəmi onudur. Aha, deyir, Elçin təsadüfən yığdığı nömrələrin düzgün olması ehtimalını tapın. Rəqəmlər müxtəlif. Neçə müxtəlif rəqəmi var? 10 dənə daha, düzü 0-dan 9-a gedir. 10 dənədirsə 10 dənədən 10-nu da bura yaza bilərəm. Rəqəmlər müxtəlifdirsə 10 rəqəmdən birini bura artıq yazdımsa, digər bir vahid azalır da. 9 dənə burada qalacaq. 9 dənə rəqəmdən birini yazdımsa 8-i bura qalacaq. 8-dən də birini yazdımsa 7-si də qalacaq nəyə? Sonuncuya. İndi bizdən deyək ki, nədir? Nömrənin düzgün olması ehtimalını tapın. Deməli, burada biz bir-birinə vurmalıyıq da. Deməli, olacaq nə? Ümumiyyətlə, neçə versiyan var? Biz onu tapırıq. 90, 90-ı 8-ə vuranda 720, 720-ni də 7-yə vuranda 5040 eləyəcək. Cəmi neçə sınağım var? Neçə mümkün halım oldu? Bu mümkün halların sayıdır. 5040 dənə mənim mümkün halım var. Neçəsi düz olaraq deyir, nömrənin düzgün olması ehtimalı. Bir dənə düzgün yığma ehtimalım var da. Yəni Elçinin nömrəsi bir dənədir də. O rəqəmləri bir-birinə düzsək, bir dənə düzgün halım var da. Yəni bir dənə əlverişli halım, əlverişli halların sayı bir dənə olacaq. Əlverişli halım bir dənədir. Bizə də onda ehtimal nə olacaq? 1 bölünsün, əlverişli halların sayı bölünsün 5040-a. Bəli, 1 bölünsün 5040. Yəni 5040 dənə haldan bir dənəsi düzdür. Belə desək. 23-cü sual. Deyir, kvadrat tənliyində köklərində olarsa tapın. Baxaq görək, belə işlər. Deməli, ümumiyyətlə biz viyyətlə x1 vurulsun x2 kökləri hasili bizə verməli sərbəstdir m-i. x1 üstə gəlsin x2 də bizə verməli nə? -10 əks işarəni. Aparıb yerinə yazsa olacaq 11 vurulsun -10 bərabərdir 10 vurulsun x1 x2-ni də yerinə yazıram m. Hər tərəfi 10-a bölərəm, burada qalar -1. M də bərabər 11 -1-ə vuranda eləcək -11. Və yaxud da vurarsınız 11-i -10-a, eləyər -110, onda 10-a böləndə yenə -11 qalır. 24. Deyir, usta və fəhlə müəyyən işdən 1800 manat əmək haqqı aldılar. Onlar bu pulu 2-1-ə nisbətində böldülər. Yəni 2K-nın 1K-ya nisbətində böldülər. 1800. Buradan da olacaq 3K bərabər 1800. K da bərabər neçə düşür? 600 düşür. Deməli, biri usta alıb 1200, fəhlə də alıb 600. Deyir, ustaya düşən pul, fəhləyə düşən puldan neçə manat çoxdur? 1200-dən də çıxacaq 600-ü, qalacaq nə? 600 manat pul. Yəni daha çox alıb. 25. Deyir, şəkil ABC kvadratdır. AFD bərabər tərəfli olarsa AFD. Aha, bu bərabər tərəflidir. Aha, bu da belə. İndi bizdən heç bunu yazmıyor. Bizdən nəyi soruşur? Bucaq BYC-ni soruşur. BYC. Yəni bu bucağı bizdən soruşur. Onda bərabər tərəfli 3 bucaqdırsa, bura 60 dərəcədir. Burada 90 dərəcədir kvadratın. Onda burada düşür 30 dərəcə. Digər tərəfdən bura 90 dərəcədir.
Burada onda 60 dərəcədir. Bura 60-dır. Ümumiyyətlə bu bərabər tərəflidir də. Bu da 60 olacaq. Deməli onda bura 90-dırsa bura 30 dərəcə qalır. Bu da bərabər yanlıdır. Bax fikir verin. Bu hissəyə bərabərdir də. Bura 30 dərəcə. Çünki bu bərabər tərəflidir deyə bunun bir tərəfi kvadratın tərəfidir. Yəni ortaqdır. Deməli kvadratın tərəfindən üçbucağın tərəfi bir-birinə bərabər. Təpə bucağı 30, onda 180-dən 30 çıxaram. Qalar neçə? 150. Onu da bölərəm 2-yə. 75, 75. Bərabər yanlı olduğu üçün. Burada 90 dərəcədir. Bu tərəf 75-dir, onda bura qalır 15 dərəcə. Yenidən burada düzbucaqlı üçbucaq yaranır. Düzbucaqlı üçbucağın iti bucaqların cəmi olmalıdır? 90 dərəcə. Onda 15 dərəcə çıxaram. 90-dan bura qalar yenidən nə? 75 dərəcə. Belə, bu da sınaq 6-nın izahı. İnşallah imkan olsa, vaxt olsa bugün sınaq 7-nin də izahını çəkib sizlə paylaşacağım. Sağ olun, özünüzə yaxşı baxın.